Diqqət, diqqət! Danışır Xalq jurnalistikası. Salam, axşamınız xeyir olsun. Studiyada sizin aparıcı Edvin Baskallı, efirdə isə Space'in son xəbəridir. Quba rayonu Elbir kənd sakini yolda piyada xəttinin olmamasından şikayət edir. Onun sözlərinə görə 4 yol ayrıcında piyadaların yolu keçməsi olduqca çətindir. Görüntüləri qeydə alınıb, qaynar xəttimizə yolladı. Qubanın Elbir kəntidir bu. Bu yolun piyada xətti yoxdur. Xahiş edir, köməklər eləyədir. Bu yolun piyada xəttini çəkməyinə. Piyada keçidi var. Ancaq piyada xəttimiz yoxdur. Bu da uşaqlar, qadınlar keçə bilmir yolda, əziyyət çəkir o. Ağcabədi rayonu Əli Talıbov küçəsinin sakini Mirzəyevə Şamama qaynar xəttimizə müraciət edərək küçədəki kanalın daşması nəticəsində ərazinin çirkəb suları altında qaldığını bildirib. O bu problemin işıqlandırılmasını və aidiyyatı qurumların məsələyə müdaxilə edərək problemin həllinə kömək göstərməsini xahiş edib. Şikayətçinin sözlərinə görə kanalın daşması nəticəsində əraziyə yayılan çirkəb suları ağacların məhv olmasına səbəb olub. Eyni zamanda ərazidə ciddi antisanitar vəziyyət yaranıb. 055 8 104 104 bizim qaynar xəttimizdir, WhatsApp nömrəmizdir. Sizi maraqlandıran və narahat edən məsələlərlə bağlı siz də gün 24 saatı çəkiliş edib bizə həmin görüntüləri təqdim edə bilərsiniz. Sizin çəkdiyiniz, qeydə aldığınız görüntüləri bütün Azərbaycan görsün. Xəbərin sonu yoxdur, son xəbər var. Qaynar xəttimizə daxil olan növbəti şikayət Bakı şəhəri Səbail rayonu Səlyan yol ev 54 ünvanında yaşayan Babək Yunusovdandır. Sakinin sözlərinə görə mart ayında aramsız yağan yağışlar nəticəsində iki məhəlləni birləşdirən pilləkən və yol ciddi ziyan görüb. Torpaq sürüşməsi və aşınma səbəbindən pilləkənlərin bir hissəsi yararsız vəziyyətə düşüb. Mart ayının yağan yağışdan fəsadlarındandır. Bu boyda yoldur. Buradan məktəb yoludur. Uçub dağılıb. Bu vəziyyətdədir. Nə düşmək olur, nə çıxmaq olur. Sabah bunun yağışdır. Böyüklər belə keçirir, uşaqlar ümumiyyətlə keçə bilmir. Xəzər rayonu Binə qəsəbəsinin sakinləri içməli suyun israf olunması ilə bağlı müraciət ediblər. Onların sözlərinə görə Şahbulaq küçəsində su borusu zədələndiyindən artıq 5-6 aydır içməli su fasiləsiz olaraq yola axır. Sakinlər bildirirlər ki, nəticədə həm ciddi su itkisi baş verir, həm də yolda yaranan su gölməçələri avtomobillərin və piyadaların hərəkətini çətinləşdirir. Onlar aidiyyatı qurumlardan problemin qısa zamanda aradan qaldırmasını xahiş edirlər. Davam edirik. Siyəzən rayonu Yenikənd kənd sakini Bəhruz Qasımovun sözlərinə görə kəndə su çıxmadığından, yəni su gəlmədiyindən nəticədə yonca sahələri susuzluqdan quruyur, yanır və məhsula ziyan dəyir. Köhnə Samur Abşeron kanalıdır. Gilgilçay çayından keçən hissəsidir. Vaxtında beton bərkitmə işləri aparılmadı. Sel gəldi, kanalı yararsız hala saldı. Su hal-hazırda kanalın suyu Gilgilçay çayına axır. Demək, çayın bu yanki hissəsində kanalda su yoxdur. Bütün kənd cəmaatının torpaqları bu il susuz qaldı. Yonca sahələri hal-hazırda yenə susuzdur. Biləsuvar Bəhrəmtəpə yolunun rayonun Nərmankənd kəndindən keçən hissəsində yol qəzası qeydə alınıb. İlkin məlumata görə 3 avtomobilin qəzaya uğraması nəticəsində nəqliyyat vasitələrindən birinin VAZ 2107 markalı minik avtomobilinin sürücüsü Şərifağa Əmənov ölüb. Qeyd edək ki, VAZ 2107 markalı avtomobil qəzadan sonra yanıb. Faktla bağlı araşdırma aparılır. Qaynar xəttimizə daxil olan növbəti müraciət daha əvvəl də bizə müraciət etmiş şəhər sakinindəndir. Müraciət edən şəxs əvvəlcə ötən dəfə qaldırdığı problemin tərəfimizdən işıqlandırıldıqdan sonra həllini tapdığına görə təşəkkürünü bildirib. Bu dəfə isə o Sumqayıt-Bakı avtomobil yolunun Masazır ərazisində, Qafqaz dairəsi kimi tanınan hissəsində yol xətlərinin olmamasından şikayət edir. Gəncə şəhərində daha bir küçədə yol infrastrukturu ilə bağlı problem yaşanır. Məlumata görə söhbət şəhərin Faiq Məmmədov və Nuru Paşa küçələrinin kəsişməsindən gedir. Sakinlərin sözlərinə görə ərazidə yollar asfaltlanmadığından onlar daş və qum örtüyü üzərində hərəkət etmək məcburiyyətində qalırlar. Yolun yoxuşlu olması isə vəziyyəti daha da çətinləşdirir. Bildirilir ki, mövcud problem təkcə piyadaların hərəkətinə deyil, nəqliyyat vasitələrinin giriş-çıxışına da mənfi təsir göstərir. Sakinlər qeyd edirlər ki, taksi sifariş etdikləri
Ümumilikdə sürücülər əksər hallarda yolun yararsız vəziyyətinə əsas gətirərək həmin ünvana gəlməkdən imtina edirlər. Vətəndaşlar aidiyyatı qurumlardan ərazidə yolun asfaltlanmasını və problemin qısa müddətdə aradan qaldırmasını xahiş edirlər. Masallı rayon sakini Afərin Cahangirov bildirir ki, illərlə zibillik və baxımsız vəziyyətdə qalan ərazini öz vəsaiti hesabına abadlaşdırıb. Onun sözlərinə görə ərazini abadlaşdırmasından 5 il keçdikdən sonra həmin boş sahəyə maraq göstərən sahibkarlar torpaq sahəsini özəlləşdirərək satmaq istəyirlər. Əziz izləyicilər, hal-hazırda mənim Masallı rayon Ərkivan qəsəbə sakini Cahangirov Afər Nadiroğlu. Bizə məxsus olan bu ticarət mərkəzinin arxasında bu gördüyünüz ərazi, 1 hektar olan ərazi. Əvvəllər indi mən video rolik hazırlayanda burada şəkillər, köhnə vəziyyətlərində qeyd edəcəm, yerləşdirəcəm. Xarabalıq olub, it ölüsü, ər yox idi burada, mındarçılıq. Yəni Masallıya ləkə gətirən bir təbiət yeri idi bura. Gələndə irgənirdi buradan. Ticarətə gələn, gedən, ailə uşaq buradan istifadə edə bilmirdi. Öz vəsaitimiz hesabına burada biz abadlıq işləri aparmışıq. Xocasən qəsəbəsində Sədərək Ticarət Mərkəzi istiqamətində aparan yolun vəziyyəti sürücülər üçün ciddi çətinlik yaradır. Sürücülərin sözlərinə görə sözü gedən yolda uzun müddətdir eyni problem hökm sürür. Qardaş, bu Xocasəndən üzü Sədərəyə gedən yolda var. Gör maşınlar nə qədər ciddi ziyan dəyibdir. Və yol nə gündədir. Bura baxmırlar, düzəltmirlər. Yolda çalalar görürsünüz. Qaynar xəttimizə daxil olan daha bir müraciət Lənkəran rayonunun Liman şəhər sakini Axundov Elşəndəndir. Onun sözlərinə görə tibb məktəbinin arxasında yerləşən təxminən 140 illik tarixi olan abidə abadlıq işləri adı altında rənglənib. Tərtər rayonunun Təzəkənd kəndi ərazisində Bərdə rayonu sakini 64 yaşlı Adil Əhmədov idarə etdiyi Mercedes markalı avtomobillə əks istiqamətli hərəkət zolağına çıxaraq qarşıdan gələn Əzim Əhmədovun idarə etdiyi DAF markalı yük avtomobili ilə toqquşub. Qəza nəticəsində Adil Əhmədov və sərnişini, həyat yoldaşı Elza Əmirova hadisə yerində həyatlarını itirib. Yük avtomobilin sürücüsü isə xəsarət alıb. İlkin araşdırmalara görə hadisənin Mercedes markalı avtomobilin sürücüsünün sükan arxasında yuxulaması səbəbindən baş verməsi ehtimal olunur. Qaynar xəttimizə daxil olan növbəti müraciət Abşeron rayonunun Mehdiyabad qəsəbəsində Məmməd Araz küçəsində yaşayan sakinlərdəndir. Sakinlər yaşadıkları ərazidə su təchizatının olmamasından şikayət edir. Məmməd Araz küçəsidir. Bizdə su qıtlığıdır. Yay vaxtı oldu, bizdə su olmur. Heç qışı da, yayı da burada su gətiririk. gün həftədə 2 dəfə su verilməlidir. Heç 1 qram da su görmürük. Da su almaqdan yorulmuşuq. Nə qədər pul alaq. Bu dəqiqənə yayın günündə biz su tapmırıq ki. 055 800 104 104 bu bizim, daha doğrusu sizin nömrədir. Telefona qeyd edin, günün istənilən vaxtı sizi narahat edən, maraqlandıran məsələlərlə bağlı görüntünü qeydə alıb bizə göndərin, bütün Azərbaycan görsün. Çünki xəbərin sonu yoxdur, amma son xəbər var. Qaynar xəttimizə daxil olan növbəti müraciət Xəzər rayonunun Buzovna qəsəbəsi sakinlərindəndir. Sakinlərin sözlərinə görə bu ilin may ayında qurun suları ilə bağlı aparılan təmir işləri başa çatsa da ərazi tam bərpa olunmayıb. Onlar bildirirlər ki, Buzovna Cümə məscidinin yaxınlığında piyadalar üçün nəzərdə tutulan hissədə dərin quyu açıq vəziyyətdə qalıb. Müraciət edənlərin sözlərinə görə bununla bağlı dəfələrlə şikayət ediblər. Problem hələ də həllini tapmayıb. Sakinlər məsələnin işıqlandırılmasını və aidiyyatı qurumların da təcili tədbir görməsini xahiş edir. Onların fikrincə açıq qalan quyu ərazidən keçən insanların həyatı üçün ciddi təhlükə yaradır. Bakının Nizami rayonunda küçədə ilan görünüb. Hadisə rayon ərazisində yerləşən küçələrdən birində qeydə alınıb. Küçədə görünən ilan ətrafdakı sakinlərin diqqətini cəlb edib. Amerika Birləşmiş Ştatlarında qırıcı təyyarələr çimərlikdə istirahət edən insanların bir neçə metrliyindən uçub. Qırıcılar təxminən 5 metr hündürlükdə təhlükəli manevr edib. Belə ki, sərt manevrdən dolayı yaranan hava dalğası insanların ciddi narahatlığına səbəb olub. Hadisədən sonra bir çoxları pilotların məsuliyyətə cəlb edilməsi tələbi ilə çıxış edib. 055 800 104 104 bu bizim, daha doğrusu sizin nömrədir. İstənilən vaxt
telefona qeyd edin, yaddaşınızda saxlayın. Sizi narahat edən və maraqlandıran məsələlərlə bağlı görüntü qeyd alıb bizə göndərin. Qoy bütün Azərbaycan görsün. Xəbərin sonu yoxdur, amma son xəbər var. Qaynar xəttə daxil olan növbəti müraciət Quba rayonunun Zeyid kəndindəndir. Kənd sakini yaşayış məntəqəsini rayon mərkəzi ilə birləşdirən yolun yararsız vəziyyətdə olmasından və hazırda həmin yolun bağlı qalmasından şikayət edir. Gördüyünüz bu yol Quba rayonu Zeyid kəndini rayon mərkəzinə birləşdirən yoldur. Və mən aylar öncə son xəbər proqramına bu barədə bir çəkiliş göndərmişdim və siz də sağ olun ki, işıqlandırmışdınız. Və çox təəssüf ki, heç bir tədbir görülməyib, problem olduğu kimi qalır. Yayın ortasıdır, kəndə gedən əsas yol bağlıdır. Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzi Lənkəran şəhərində Xəzər dənizi sahilində su hövzələrində insanların təhlükəsizliyinin təmin olunması mövzusunda təlim keçirib. Təlimin məqsədi xilasedicilərin suda boğulma halları zamanı xilasetmə əməliyyatlarının icrası və zərərçəkənlərə ilkin tibbi yardım göstərilməsi üzrə praktiki bacarıqların təkmilləşdirilməsi olub. Təlimə Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin Cənub Dalğıc Axtarış qrupunun, xüsusi riskli xilasetmə xidmətinin en saylı hərbi hissəsinin, həmçinin Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin Cənub Regional şöbəsinin əməkdaşları cəlb olunublar. Senariyə əsasən şərti suda boğulma hadisəsi zamanı xilasedicilər zərərçəkənləri sudan çıxarıb, onlara ilkin yardım göstərərək aidiyyatı quruma təhvil veriblər. Təlim uğurla başa çatdıqdan sonra nəticələr təhlil olunub və iştirakçılara müvafiq tapşırıqlar verilib. Dünya Çempionatı 2026-nın final görüşünün hakimi təyin edilən Slavko Vinčić göz yaşlarına hakim ola bilməyib. Belə ki, Vinčić sözügedən oyuna təyinat almasının karyerasının zirvə nöqtələrindən biri hesab edir. Qeyd edək ki, təcrübəli referi uzun illər Avropanın ən böyük turnirlərində mühüm oyunları idarə edib. Xatırladaq ki, İspaniya-Argentina finalı iyulun 19-da New Yorkda keçiriləcək və Bakı vaxtı ilə 23:00-da başlayacaq. Xəbər ziyafətimizi yekunlaşdırdıq və növbəti həftə bazar ertəsi eyni vaxtda yenidən saat 22:20-də görüşərik. Vədimizə sadiq olaq.